Zövqlər müxtəlif, bambaşqadırsa, zövqə doğru tam fərqlidir. Bu dəfə əsas mövzu gənc qızların bu yaz mövsümündə praktik geyim tərzi oldu. Məşhur modelyer Fəxriyə Xələfova da bu haqda fikirlərini belə bildirdi. Xanımın 5 dəqiqəsi varsa, yəni heç vaxtı yoxdursa, dərhal. Bax, belə geyinib çıxa bilər. Bu dəfə zövqə doğru da gündəlik geyim kolleksiyası təqdim olunarkən, gənc müğənni Rəvan Qarayev də romantik mahnısı ilə yadda qaldı. Sənə məktub yazıram, yazıram ki, bağışla. Sabah, saat 16:15-də ATV-də.